Azərbaycan Hüquq Mühafizə Orqanları Müdafiə Nazirliyində əməliyyat keçirib, bir neçə vəzifəli şəxs həbs edilib. Baku Post az xəbər verir ki, reportun əldə etdiyi məlumata görə, Nazirliyin Maliyyə İdarəsinin rəisi Polkovnik Rafail Xəlilov, Quru Qoşunlarının Maliyyə Şöbəsinin rəisi Bayram Bayramov, İnsali Hərbi İstə Maliyyə Şöbəsinin rəisi Fərahim Sərkərov və Nazirliyin zabiti Vüsal Əlizadə saxlanılıblar. Onlar barəsində Cinayət Məcəlləsinin 179.4-cü xüsusilə küllü miqdarda mənimsəmə maddəsi ilə itham irəli sürülüb. Bakı Hərbi Məhkəməsinin qərarı ilə hər biri barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib, istintaq davam edir.